Salam dəyərlı izləyicilərimiz. Hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə sözü əsl mənasında yüksək keyfiyyətlə inşa edilən bir həyət evini təqdim edirəm. Yəni deyə bilərəm ki, Bakı şəhərində ən keyfiyyətli tikilmiş 3 otaqlı evlərdən biridir. Qapıya can asfalt xəttidir. Yerləşmə yeri də Masazırın mərkəzi hissəsində, Bravo Marketin, Araz Marketin, əyağə vahidə ikənin yaxınlığındadır. 1.5 sot torpaq sahəsində inşa edilən belə bir gözəl Majistral yola yaxın, zövqlə tikilib təmir olunan bir həyət evini sizlərə təqdim edirəm. Dəyərliz izləyicilərimiz, sot yarımdadır. Həyətin sayəsində tam rahat avtomobil daxil ola bilər. Həyətin sağında, solunda gül ağac əkmək üçün torpaq sahəsi ayrılıb, yerdən kürsülüdür. Ev 4 bir tərəfdən qoşa daşdır, hər iki tərəfi yolla əhatə olunub. Evin tikilişində ən böyük üstünlüyü nədir? 1-ci mərtəbəsi monolit beton istipoldur və evin damının, yəni kirişanın alt hissəsi də bütövlükdə monolit betondur. Yəni damı söküb gələcəkdə 2 mərtəbə də qaldıra bilərsiniz. Evin yanına keçmək mümkündür. Yəni ev sahibi bu evi şəxsi ev kimi inşa edib. Yəni şəxsi evlər belə inşa olunmur həqiqətən də. Heç kəs evin, yəni 1 mərtəbəli evdə birinci mərtəbəsini və evin damının altını monolit etmir həqiqətən də. Səl görüntüsü də çox gözəl bir görüntüsü var. Geniş panorama pəncərlərdən istifadə olunub. Qazı, suyu, işığı var. Daimidir, fasiləsizdir. Kanalizasiyada mərkəzidir. Ana yola yaxın. Bundan yəni ucuz və keyfiyyətli ev yoxdur. Prospekt yoldan cəmi 200-300 metr məsafədə yolu asfalt, ətraf villalar. Super, həqiqətən də super bir evdir. Ev ümumilikdə bir daha qeyd edim ki, istiqpoldu. Evdə işıq sistemi hələ ki qoşulmuyor, amma qoşulmasa da otaqlar yetərincə işıqdır. Deməli, ayağımızın alt hissəsə qeyd etdim ki, monolit betondur və evin baxın bu hissəsi də monolit betondur. Yəni buranı izolyasiya etməyə ehtiyac yoxdur. Betondur, evdə istilik yaxşı qalacaq üzü işləri qalıb, nə işləri qalıb. Yəni hammamı gördünüz kimi hazırdır. Hammamın talanı qalıb. Qiymətlər razılaşılsa aksesuarlarını da qoya bilər, kombisini də ala bilər. Yəni boş təmirli vəziyyətdə ev satılır. Mətbəxi də genişdir. Pəncərəsi də geniş qoyulub. Yaxşı bir evdir həqiqətən də. Çox möhkəm bir evdir. Yeri də əladır. Sənəd çıxarışdır, torpağın çıxarışıdır, dəyərlilər izləyicilər. Torpağın çıxarışı ilə alqısadıq olacaq. Döşəmə parketə bənzər laminatdır. Yataq otaqları baxın belə genişliyi yaxşıdır. Qiyməti 75 min manatdır. Evdə hər iki tərəf yoldur. Pəncərələri şığlıdır, otaqları genişdir. Evəziz də keyfiyyətli evdir. Qiyməti də bugünkü gündə Yəni yola yaxınlığına görə, keyfiyyətinə görə yaxşı qiymətlə satışa çıxılıb. Tavan hündürlüyü təxminən 3 metrdir. Pəncərənin genişliyinə baxın. Yəni ev sahibi həqiqətən də bu evə tikincisinə çox diqqət edib. Yaxşı evdir, mən bəyəndim. Əminəm ki, siz də bəyənəcəksiniz həm yerini, yəni tikilişinə söz ola bilməz tikilişinə əladır. Yeri də əladır. Qiyməti də pis deyil. Bir daha çöl görüntüsünü sizlərə təqdim edim. Zəng vurub daha dolğun məlumat ala bilərsiniz. Təşəkkürlər.